36 saylı Xətai 4-cü seçki dairəsinin 10 saylı məntəqəsinin ərazisidir. Burada gördüyünüz kimi deputatlar namizədlər üçün ayrılmış təşviqat lövhəsində bütün namizədlərin xahiş edirəm diqqətən göstərim bunu. Bütün namizədlərin şəkilləri yerindədir, təşviqat plakatları yerindədir. Təkcə Ümid Partiyasının namizədi, yəni Əvəz Qurbanlı mənim. Burada təşviqat plakatımı cırıb götürüblər. Bunu nə məqsədən edib, indən deyə bilməli, bu qanun pozuntusudur və bu barədə Dairə Seçki Komissiyasına müraciət edəcək. Burada 58 nömrəli məktəbin həyətindəki məntəqə, burada 58 nömrəli məktəbdə bir məntəqə yoxdur, bir neçə məntəqə var. 36 saylı Xətai 4-cü seçki dairəsinin məntəqələrdir və burada namizədin təşviqatı üçün nəzərdə tutulmuş lövhədə Ümid Partiyasının namizədi Əvəz Qurbanlı, yəni söhbət məndən gedir. Əvəz Qurbanlıya məxsus olan poster götürülüb burdan. 55 nömrəli məktəbdə biraz səliqəsiz şəkildə götürülmüşdür. Burada görünür ki, çox səliqəli şəkildə götürüblər, yəni izi də qalmasın, amma yenə də burada baxır, kağızların yeri qalır. Burdan biz burdan yapışdırmışdıq. Bizdə o siyahı var, hansı məntəqədə, hansı lövhədə şəkilləri, hətta harda vurulması haqqında da bizdə belə məlumatlar var. İndi buradan bu lövhə götürülür. Qalan bütün bunun o tərəfində, bu lövhənin o tərəfində yerindədir, o birisi tərəfində de, hamısı yerindədir. Seçki kampaniyanız necə gedir? Seçki kampaniya normal şəraitdə gedir. Nə lazımdırsa, hansı işlər görmək lazımdırsa, prosedur qaydaları, yəni proses qaydasında gedir. Sadəcə bəzən süni əngəllər çıxır ortalığa. Onunla bağlı da tədbirlər görürük. Amma bu süni əngəllər bizim vaxtımızı alır, işlərimizi ləngidir. Kimlər tərəfindən törədilir? Rəqibləriniz tərəfindən yoxsa icra orqanları tərəfindən? Bunu dəqiq bilmək olmur. Çünki məsələn, plakatların cırılmasıdır bizə ən çox yaradılan əngəl. Bunu da müəyyən eləmək olmur. Əsasən, gecə saatlarında baş verir. Bu dəfələrlə məntəqələrimizdə bu hal baş verir. Bununla bağlı biz müvafiq qurumlara müraciət eləmişik. Birinci Dairə Seçki Komissiyasına yazılı şəkildə müraciət eləmişik və faktları da video şəklində diskə yerləşdirib təqdim eləmişik ki, baxın, yəni, bu hallar baş verir. Özü də qeyd edeyim ki, 36 saylı Xətai 4-cü seçki dairəsinin məntəqələrində baş verən bu hal təkcə mənə qarşıdır. Namizəd kimi digər namizədlərə qarşı bu hal baş vermir. Özüm dostlarımızla, komandamızla monitorinqlər keçirmişik ərazidə. Başqa heç bir namizədin demək olar ki, şəklinin cırılmasına, qoparılmasına rast gəlməmişik. Bu da səbəbi nədir, nəyə görə, kimlər tərəfindən bu törədilir? Dediyim kimi, təkrar olmasın. Bunu biz deyə bilmərik. Bu ancaq hüquq mühafizə orqanlarının işidir ki, bunu araşdırıb ortaya çıxarsınlar. Çünki burada bir məsələ var. Məktəb qorunan strateji obyekt sayılır. Məntəqələrdə bilirsiniz, əsasən məktəblərdə yerləşir. Video kameralar, müşahidə kameralar var daha doğrusu. Müşahidə kameralarına əgər düşmürsə, yaxud orada mühafizəçilər var, gündüz, gecə, qorunur məktəb. Həmin mühafizəçilər hara baxır? Sabah şəkil cırmaq əvəzinə gətirib burada başqa bir təxribat eləyə bilərlər. Orada şagirdlər oxuyur. Yəni, bu təhlükəsizlik məsələsi də yəni, istəsəklər ortaya çıxara bilərlər. Mən hesab edirəm ki, o hadisənin törədənləri, o şəkilləri cıranları. İnsanlarla görüşürsünüz. Ümumiyyətlə, problemləri nədir? Bilirik ki, ölkə üzrə bütün dairələrdə eyni problemlərlə qarşılaşırıq, amma xüsusi bir hal varmı, xüsusi bir problemlər varmı dilə gətirirlər? Heç kimi, inanırsınız, o qədər çoxsaylı problemlər var ki, insanların bir var ənənəvi problemlər, məişət problemləri, sosial qayğılar, pensiyalarla bağlı, uşaq pulu ilə bağlı, ən çox qabardılan məsələlər bax bunlardır, səhiyyə sistemi ilə bağlı. Əsasən də məmur bürokratiyası ilə bağlı, o qədər müraciət olunur, yəni cavab verən yox, haralara yazırlar. Yəni, insanların problemləri həll olunmur da, yəni sadəcə görüntü yaradırlar ki, hə, həll olunacaq, nəyəcək, söz verirlər, amma işə gələndə sanki bu ölkə vətəndaşları üçüncü dərəcəlidir, hardansa gəlmiş
başqa planetdən gəlmiş insanlardır. Bunların ümumiyyətlə heç insan deyillər. Bir sivil dünyada hətta heyvan haqları məsələlərdə çoxdan öz həllini tapıb. Bizdə bu insan haqları, hüquqlar çox aşağı səviyyədədir. Bax, bu əsas problemləri yaradan da bax, buradan, bu problemlər bundan qaynaqlanır. İnsan hüquqlarının təmin olunmaması problemindən qaynaqlanır, bütün bunların hamısı. Məsələn, hüquqlar təmin olunarsa, əlbəttə o qalan problemlərdə avtomatik öz-özünə həll olunub gedəsi məsələlərdir. İstər tibbi sığorta məsələsi olsun, istər başqa problemlər, hamısı buradan qaynaqlanır. Siz qeyd etdiniz ki, Ümid Partiyasından irəli sürdüyünüz namizədliyiniz. Necə düşünürsünüz? Sizə qarşı olan bu təxribatlar sizin şəxsinizə qarşıdır, yoxsa partiya mənsubiyyətinizə görədir bunlar? Mən onu deyə bilmərəm, bu partiyaya qarşıdır, yoxsa mənə qarşıdır. Amma burada bir məsələ var ki, fakt odur ki, ciddi namizədə qarşı mübarizə var. Bax, Ümid Partiyasından digər dostlarımız da var. 20-dən artıq bizim yəni namizədi verdiyimiz partiyadan qeyd edeyim ki, mən Ümid Partiyasının üzvü deyiləm. Heç vaxt bu partiyanın üzvü olmamışam. Sadəcə partiya rəhbərliyinin xahişi ilə mən bu partiyadan namizədliyimi vermişəm. Eyni zamanda mən də burada ona görə maraqlı olmuşam ki, partiyanın siyasi təcrübəsi var. Seçki prosesi, seçki təcrübəsi var. Mən də bu təcrübədən yaxşı məndə faydalanmaq baxımından razı olmuşam və digər Ümid Partiyasından namizədlik vermiş digər dostlarımız var, hamısına hörmətim var və onların plakatlarının cırılması halı demək olar ki, mənə rast gəlməyib. Əgər söhbət Ümid Partiyasının namizədindən gedirsə, rast gəlməyib. Hətta İqbal bəyin özünün də plakatlarının cırılması halı baş verməyib. Bu həm də onunla bağlıdır ki, İqbal bəy öz dairəsində fenomendir da, yəni o bəlli məsələdə 35-ci dairə tam fərqli bir dairədir. Yəni, dediyim kimi, buradan belə nəticə çıxarmaq olar ki, söhbət bir namizədir ki, mənim şəxsi nüfuzumdan gedir. İnsan arasında, yəni bundan əvvəl düzdür, siyasi proseslərdə o qədər olmamışam, amma bir şair kimi, əsasında satirik şair kimi, ondan sonra jurnalist fəaliyyətindən uzun illər məşğul olduğuma görə və bununla insanların qayğılarına diqqət göstərdiyimə görə insanlar bunu dəyərləndirirlər və bir şairi həmişə bir siyasətçidən üstün tuturlar. Söhbət əlbəttə o el arasında bir deyim var, saray şairi, yaltaq şairi, söhbət bunlardan getmir. Ciddi, əqidəli, yəni imanlı insanlara, əslində, yəni burada bir təvazu ki, özümdən danışmıram, ümumiyyətlə danışıram. Belə insanlara rəğbət var insanlar, çünki insanlar səmiyyəti sevir. Xalqın gözü tərəzidir deyimi var, həqiqətən də tərəzidir. Xalqın gözündən heç nə gizlədənməzsən. O səni hansı səviyyədəsənsə, hansı məsləyin sahibisənsə olduğu kimi görür. Bəy, tez-tez qarşılaşırıq və sosial şəbəkələrdə də bunun şahidi oluruq ki, bəzi namizədlər insanların, sakinlərin sosial durumunun ağırlığından istifadə edərək, belə deyək, onların səslərini, payladıqları ətlə, yağlar, müxtəlif hədiyyələrlə və pul müqabilində almağa çalışırlar. Sizcə insanlara qarşı bu hərəkətin qayəsində nə deyənib, hörmətsizliyi, onlardan istifadə eləmək və yaxud da insanların, sakinlərimizin haqlarını, hüquqlarını bilməməsi, mariflənməməsi. Burada bu bütün problemlər var, amma bu birbaşa bu məsələ, insanların səsin rüşvətlə, hansısa hədiyə ilə almaq, bu birbaşa seçki məcəlləsinə ziddir. Çünki orada konkret maddələr var, müvafiq göstərilir ki, imza yığmaq üçün, səs toplanmaq üçün rüşvət vermək qadağandır. Qanunla həmin şəxs məsuliyyət daşıyır. Bu birinci məsələdir, bunu gərək birinci qeyd edək. Digər tərəfdən bu insanlara olan aşağılıq münasibətidir. Yəni 5-10 manat verib səsini alacam, onsuz da bunun buna ehtiyacı var və həmin ehtiyacdan su istifadədir. Bu birbaşa bir mənəvi məsələdir. Bu ciddi şəxs, yəni normal insan heç vaxt özünə rəva bilməz ki, bunu bu faktordan istifadə eləsin. Belə hallar çox baş verir və təkcə bu ət, yağ məsələsi deyil üçün bəli. Həm də bu asfalt çəkilməsidir, nə bilim, belə şey. İnsanlar elə bilir ki, bax, biz görüşlər keçirdirik də. İnsanlar elə bilir ki, namizəd mütləq özü ilə bir kamaz asfalt gətirib, elə anında bura asfaltı tökməlidir və düzəltməlidir. Özü də düşüb düzəltməlidir bunu. Bununla bağlı maraqlı bir yeri gəlmişkən bir hadisə danışım. Demək, imza yığma kampaniyasında mən özüm də
dostlarla komanda şəklində iştirak edirdi. Yəni bir-bir qapıları döyüb özüm şəxsən imza yığırdım. Bir nəfər çox aqressiya ilə, bir xanım var idi, bir aqressiya ilə qarşıladı. Bəs niyə eləmişsiniz indiyə qədər? Yəni mən buna izah edə bilmirəm ki, mən heç nə eləməmişəm. Yəni deputat kimi heç nə eləməmişəm, amma ilk dəfədir gəlirəm. Deyir ki, bəs get bu dəqiqə bir maşın bax gətir, asfalt tök, yaman gündədir bizim küçələr belə. Danışdı. Mən də qəsdən danışıram ki, görüm axırı nə nəticə hasil olacaq. Təxminən 15 dəqiqə xanımla söhbət elədik. Bu gördüm ki, imza vermək fikrində deyildim. Xanım, siz pulsuz imzanı vermişsiniz. Mən deyirsiniz ki, gedin bir kamaz asfalt gətirin. Mən oğlum var dedim, mən gedim gətirim onu indi sizin üçün. Yəni belə hallar var. İnsanlarda bax o siyasi maariflənmə məsələsi var. Bu sonra sosial qayğılardan irəli çıxan problemlər var və bundan da sui-istifadə edirlər. Çox təəssüf ki, belə hallar var. Yəni olmaz, yol verilməz bu. Bu Azərbaycan xalqının mentalitetinə yaraşmır, əxlaqi mənəvi dəyərlərinə yaraşmır. Yəni necə deyim, heç cür qəbul olunması hal deyil bunlar. Ümumiyyətlə son günlər belə deyim, namizədlərin çoxusuna müraciət edirik və onlar debata gəlməkdən çəkinirlər. Xüsusilə hakimiyyətdə təmsil olunan namizədlər. Debata istənilən şəxs 36-cı dairədə hazırda 13 mənlə qarşı 13 namizəd var. Bir namizədən keçən dəfə sizin efirdə debatımız oldu, amma bu bir-birimizlə qarşı olmadı bu debat. İstənilən şəxslə, istənilən namizədlə debata çıxmağa hazıram. Hətta özün şəriksiz namizəd hesab eləyən, 36-cı dairədə seçkinin rəqibsiz keçəcəyini iddia eləyən istənilən şəxslə debata çıxmağa hazıram. Heç bir mənim üçün problem yoxdur. Hətta yəni seçicilər üçün maraqlı olar. Gəlsin, ki, məsələn, kim debata çıxmaq istəyirsə, gəlsin, bizim dairədən söhbət gedir, 36-cı dairədən. Gəlsin, çıxsın, istənilən yerdə, heç kanal 13 olmasın, nə bilim, o qədər internet var da, indi sonradan yaranan televiziyalar var. İndi sizin qədər izləyicisi olmasa da, sizin qədər kütləvi olmasa da, hər halda onlar da internet televiziyalardır. Çağırsınlar debata, gedək öz yerlərində, öz internet televiziyalarında onlarla debata çıxaq. Heç bir problem yoxdur. Seçicilərin qarşısında olsun, görüş təşkilləsinlər seçicilərlə, gedək onların qarşısında bir-birimizə sual verək. Yəni, hansı formada istəsələr, o formada debata çıxmağa hazıram.